ölüb yıxılasan, yıxılanda da salxın buzlar kimi sınıb gidəsən. Deyirlər torpağın altı soyuqdur. Nola, qəbrinə də yanıb gidəsən. Gözlərin tavana deyib, qayda. Ürəyin atlanıb çöllərə düşər. Salı bitirəsən xatirələri, ancaq etibarlı əllərə düşər. Öləsən, bir düşmən sevindirəsən. Arxanca bar bir sağ olun ola. Gözünü qapaya bir qız əlləri. Bu sənin ilk qadın sığalın ola.